şerefli yolu seçin. Doğru yolu seçin. Bu üçünden biri gelsin başımıza. Ya galip olan, ya gazi olan, ya şehit olan. Başka bir seçim. Hepsini Azerbaycan eskerinde olabilir. Bu çarşısına nail oldu. 2016-cı ildə 4 günlük döyüşlər zamanı qazi oldu. Vətən müharibəsində qalib oldu, sonra da şəhid oldu. Bir tərəfdən yaxşı istəyir, bir tərəfdən də matəm şəhid olduğu üçün yəni biraz pis olsam da, amma təsəllini də bu cür tapıram ki, öz arzusu idi şəhid olmaq. Mətləb mərd oğuldu. Elə qəhrəman atası şəhid polkovnik Babək Səmidli kimi. Babək Səmidli Türkiyədə hərbi ali təhsil aldıqdan sonra Azərbaycan ordusunda xidmət edib. O, aprel döyüşlərində və sentyabrın 27-sindən başlayan 2-ci Qarabağ müharibəsində böyük şücaəti ilə yadda qalıb. Talış kəndinə üç rəngli bayrağımızı sancan şəhid Səmidli döyüş zamanı tək başına 40-a yaxın yaralı əsgərimizi döyüş ərazisindən çıxara bilib. Döyüşlərdə əsl qəhrəmanlıq göstərən şəhid Babək Səmidli bütün əsgərlərini doğması kimi çox sevirdi. Elə öz övladları Mətləb və Səmid kimi. Böyük oğlum, böyük oğlum, məndən sonra evin kişisi sənsən. Bizi hazırlaşdırırdı ki, birdən mənə nəsə olsa, yəni onlar rahat olmayın. Bizə deyərdi hər zaman. Yəni ki, şəhidlik ən uca zirvədə, mən inanmıram, mənim qismət ola, bizə belə deyirdi. Atanın ruhu şaddı Mətləb. Çünki onun sənin kimi oğlu var və indi bütün Azərbaycan sənin atan və onun kimi oğullarla fəxr edir. Çünki düşmənin layiqli yerini göstərdi. Sənin atan və sənin atanın silahdaşları. Onlar öz qanları, canları bahasına azad etdi torpaqlarımızı. Onlar bizə arzularımızı bəxş etdi. Onlar bizim adımızı, ölkəmizi ucaltdı və ordumuzun gücünü bütün dünyaya göstərdi. Mən bizim bütün Azərbaycan xalqını, bütün analarımızı, bacılarımızı, hamısını əmr etmək istəyirəm. Azərbaycan ordusunun hər bir mənsubu, hər bir əskəri, zabiti, giziri Cənab Ali Başkomandanın qalibiyyət bayrağını Qarabağ torpaqlarında hər bir yerində dalğalandırır. Nəzərinizə çatdıraq ki, şəhid polkovnik Babək Səmidli noyabrın 23-ü Suquvuşan istiqamətində şəhid olub və doğulduğu Göyçay rayonunun Şəhidlər xiyabanında dəfn olunub.